Salam əziz dostlar, hörmətli qəsəbəmizin sakinləri, hər birinizi salamlayıram bir daha. Bu gün də qəsəbə daxilindəki çox aktual bir mövzu ilə bağlı qısa danışacağım. Bildiyiniz kimi Ələt qəsəbəsində son vaxtlar sahibsiz küçə itləri tuğyan eləyir, qəsəbəni zəngin alıb. İnsanlarda əsasən də məktəbə gedən məktəblilərdə qorxu yaradır, gərginlik yaradır, gərginliyə səbəb olur. Bununla bağlı özüm də şahidi oluram. Əlimdə kadrlar da var, görüntülər də var. Çoxsaylı sakinlər də müraciət eləyir. Dəfələrlə bir çox qurumlara şahid olsa deyilib, məlumat verilib. Amma nədənsə heç bir irəliləyiş görmürük. Bir müddət öncə gəldilər, bir neçə sahibsiz küçə itin qəsəbə daxilindən götürdülər, amma bu demək deyil ki, məsələ bitdi. Amma məsələ aktualdır. Məsələni inşallah diqqətdə saxlayırıq və hər kəsdən xahiş edirəm ki, bu videonu sona qədər izləsin, ictimailəşdirək, auditoriyaya genişləndirək və lazım olan qurumlara daha tez çatdıra bilək. Bu çox ciddi bir mövzudur. Bir daha sağ olun. Diqqətinizə görə təşəkkür edirəm.